الله Mən də təbriklərə qoşuluram. Qardaşımızı bu toyu münasibəti ilə, izdivacı münasibəti ilə təbrik edirəm. Və Peyğəmbərimizin ona Allahın salavatı və salamı olsun. Yeni evlənənlər üçün etib dua edirəm onun üçün. Barakallahu ləkə və baraka aleykə və cəmə beynəkumə fil xeyr. Allah sizi üzərinizə bərəkət indirsin və sizi xeyr üzərində birləşdirsin. Və həmçinin Allahdan istəyirəm ki, Allah Taala onların bu evliliyini həm dünyaları, həm axirətləri üçün xeyirli etsin, onlara salih zürriyyət nəsib eləsin. Onları bu dünya və axirət şərlərindən qorusun. Öz küylü səsə edir ki. Biraz ehlasını al. Və istəyirəm ki, bir neçə kəlmə qarşıdan gələn məhrəm ayı barəsində danışın. Bilirsiniz, qardaşlar, yəni bir gündən sonra yəni məhrəm ayıdır. Məhrəm ayı girir. Və ona görə bu məsələyə toxunmaq istəyirəm ki, məhrəm ayı bizlərdə matəm ayı kimi tanınır. Ona görə bəzi insanların bəlkə düşüncəsinə gələ bilər ki, toyda məhərrəm ayının yeri varmı danışmağın? Çünki hər kəsin zehnində matəm ayı kimi qalır. Amma bilmək lazımdır ki, məhərrəm ayının matəmlə heç bir əlaqəsi yoxdur. Lakin məhərrəm ayı fəzilətli aylardan biridir. Allah Taala Qur'an-ı Kerimdə Tövbə surəsində buyurur: Allah yanında ayların sayı 12-dir. Yerləri, göyləri yaratdıq gündən bəri. Və onlardan 4-ü haram aydır. Və 12 aydan 4-ü də haram aydır. Haram aylara gəlincə, necə ki hədisində Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun bəyan edir. 3 ardıcıl ay, yəni Zilqadə, Zilhiccə və Məhərrəm və bir də Rəcəb ayı onların yanında deyil, yəni bu 4 ay haram aylardır. Məhərrəm ayı 12 ayın birincisidir. İslam tarixində olan 12 ayın birincisi Məhərrəm ayıdır. Və Məhərrəm ayı digər aylardan daha əfzəl, daha üstün aylardan da necə ki, Quran ayəsini dedik, dəlalət edir ki, haram aylardan biridir. Haram nə deməkdir? Necə ki, dediyimiz ayənin, Tövbə surəsində olan ayənin sonunda Allah təbir ki, Fələ tənəzmu fihinnə ənfusəkum, bu aylarda özünüzə zülm etməyin. Məhərrəm ayının fəzilətli olmasını həmçinin Necə ki, hədisdə buyurulur, Əbu Zər radiyallahu anhu Peyğəmbərimizdən soruşur, ona Allahın salavatı və salamı olsun. Gecələrin hansı hissəsi daha üstündür və aylardan hansı daha üstündür? Cavabında buyurur ki, Allah Rəsulu sallallahu aleyhi ve sellem, gecənin ən üstün hissəsi gecənin içi ortası. Necə ki, başqa rivayətlərdə gəlir ki, son üçdə biridir. Ayların da ən üstünü Məhərrəm ayıdır. Və Məhərrəm ayının bəzi əhkamları var. Birincisi, ən önəmlisi, necə ki, Allah təala buyurur, bu aylarda özünüzə zülm etməyin. Və bu aylarda döyüş qadağandır. Təbii ki, qorunma icazəlidir. Əgər düşmən baskın edibsə, qorunma icazəlidir. Və lakin döyüşə başlamaq qadağandır. Və həmçinin əhkamlarından biri də orucdur. Necə ki, hədisdə keçməkdədir ki, Ramazan ayından sonra ən üstün oruc Məhərrəm orucudur. Və hətta bəzi alimlər Məhərrəm ayının
əksəriyyətini oruç tutmağı da caiz görürlər. Təbii ki, bu qayda hər kəsin özünə kim istər tutar, kim istəməz tutmaz. Və Məhərrəm ayının ən əfzəl əhkamlarından biri də, hansı ki, bizlərdə də bu məşhurdur, ad olaraq 10-cu gününə aiddir, Aşura gününə aiddir. Aşura ərəbcə 10 sözündən götürülür, Aşara sözündən, 10-cu gün. Və bu 10, yəni Məhərrəm ayının 10-u İslamdan öncə də sayılıb seçilmiş bir gün idi. Necə ki, Buxarədə və Müslimdə keçən hədisdə buyurulur ki, Peyğəmbərimiz ona Allahın salavatı və səlamı olsun, Mədinəyə hicrətdən öncə də Aşura günü oruç tutardı. Necə ki, hədisdə qeyd olunur ki, Qureyş Aşura günü oruc tutar və Peyğəmbərimiz ona Allahın salavatı və səlamı olsun da oruç tutardı. Və o zaman ki, Peyğəmbərimiz ona Allahın salavatı və səlamı olsun, Mədinəyə gəldi, Mədinəyə hicrət elədi, gördü ki, Mədinədə olan yəhudilər, Mədinədə 3 yəhudi qəbiləsi var idi, yəhudilər Aşura günü, yəni Məhərrəm ayının 10-unu oruç tuturlar. Və səbəbi soruşulduqda, bu gün Musa əleyhissalamın Fironun zülmündən qurtardığı gündür. Onu görüşdürük və Allah Rəsulu sallallahu aleyhi ve sellem buyurdu ki, biz Musaya daha yaxınıq və daha haqlıq oruç tutmağı və səhabələrə əmr etdi oruç tutmağı. Lakin bu oruç, bu əmir, yəni onun Aşuranın onu oruç tutmaq, Ramazan ayı fərz olduqdan sonra onun fərzliyi, vacibliyi aradan götürüldü. Və sonra hədisində buyurur ki, Allah Rəsulu kim istəyər tutar, kim istəyər tutmaz. Və bu günü Musa Peyğəmbər Fironun zülmündən qurtardığı gün olaraq Allaha şükür əlaməti olaraq özdə oruç tutardı. Necə ki, səhih hədislərdə keçməkdədir. Yəni, Aşura günün tarixi İslamdan öncəyə gedir. Və onun fəziləti Allahdandır. İslamdan öncə də vardı Aşura günün fəziləti, ümumiyyətlə Məhərrəm ayının fəziləti və İslamda da var. Yəni, bu ay İslamda bir bədbinlik ayı və yaxud da bir matəm ayı deyərək keçmir. Məhərrəm ayının 10-cu günü, yəni Aşura günü oruc, necə ki, hədisində buyurur Peyğəmbərimiz, ona Allahın salavatı və salamı olsun, əgər gələn il yaşasam, bir gündə öncəsini, yəni oruc tutaram, yəni 9-cu günü. Ona görə kim istəyər 9-u 10-u oruc tutar, nə gözəl, kim əgər yalnız ayın 10-u oruc tutar da kifayətdir. Və kim istəyər ayın 10-u 11-i tutar, tək etmədən, yəni cütləşdirmək üçün, bu da icazəlidir təbii. Bu orucun fəzilətinə gəlincə, yenə buyurur Allah Rəsulu, ona Allahın salavatı və səlamı olsun, bir il keçmiş günahları bağışlayır bu oruc. Yəni, bir gün orucu, Aşura günün orucu bir il keçmiş günahları bağışlayır. Bax, bu danışılanlar hamısı Məhərrəm ayının fəziləti və Məhərrəm ayında olan əhkamlardan ibarətdir və fikir verdirsə, nə Qurani Kərimdə, nə Peyğəmbərimizin səhih sünnəsində matəmə aid heç bir şey yoxdur. Lakin Məhərrəm ayı mövzusunda insanlar 3 qrupa bölünüblər, 3 qismə bölünüblər. İnsanlardan kimi Məhərrəm ayını sevinç fərəh günü kimi keçirirlər. Bayram günü kimi keçirirlər. Bayram qeyd edirlər. Buna heç bir dəlalət yoxdur Quran və sünnədə. Necə yəhudilər və onlara bənzəyənlər kimi. Və həmçinin insanlardan bir qismi də bu günü matəm günü kimi keçirirlər. Dediyimiz kimi bunun da heç bir sübutu, dəlili yoxdur Quran və sünnədə. Və üçüncü olan, doğru olan odur ki, bu ay fəzilətli aydır və Aşura günü də fəzilətli gündür. Musa əleyhissalamın
Firavunun zülmündən qurtardığı gün olaraq və şəriətimizdə həmin günü oruc tutmaqla keçirtmək daha əfzəldir və böyük savabı, böyük əcri var. Amma bu matəm gününün meydana gəlmə səbəbi də eyni həmin gündə, yəni Məhərrəm ayının 10-da Hüseyn, Allah ona razı olsun, radiyallahu anhunun şəhid olduğu gündür və həmin gün matəm olaraq qeyd olunur və əsrlər boyunca, lakin şəriətimizdə bu cür matəm qeyd etmək də yoxdur. Və Hüseyndən, Allah ona razı olsun və o və qardaşı Həsən və Hüseyn cənnət cavanlarının seyidləridir və Peyğəmbərimiz Əsəm buyur, iki reyhanımdır. Yəni, ən əfzəl səhabələrdəndir, Peyğəmbərimizin nəvələridir. Allah onlardan razı olsun. Lakin bu fəzilət sahibi olmaqları onların və yaxud da Hüseyn radiyallahu anhunun şəhid olma gününü bu cür matəm qeyd etməyə heç bir əsas vermir. Əgər əsas versəydi, Hüseyndən daha üstün insanların öldükləri gün və yaxud da öldürüldükləri gün qeyd olunardı. Məsələn, heç bir şəksiz Əli radiyallahu anhu, yəni Hüseynin atası Hüseyndən daha üstün insandır. Amma heç kəs onun ölüm gününü matəm kimi qeyd eləmir. Təbii ki, başqa üstün insanlar da var. Lakin hər kəsin qəbul etdiyi şəxs olduğuna görə Əli radiyallahu anhu ismini çəkdik. Yoxsa başqa üstün insanlar da çoxdur Hüseyndən. Necə? Osman, Ömər, Əbubəkr, Allah onların hamısına razı olsun. Və həmçinin Əlidən üstün olan Peyğəmbərimiz, ona Allahın salavatı və salamı olsun, ölüm günü matəm kimi qeyd olunmur. Ümumiyyətlə, İslamda matəm kimi qeyd etmək, o günü illərlə, əsrlərlə saxlamaq deyə bir şey yoxdur. Və bu baxımdan Məhərrəm ayı matəm ayı deyil. İslamda ümumiyyətlə 40 yoxdur ki, 40 gündə matəm olsun. Bilirsiniz ki, ölü dəfn olundu, 3 gün təziyyə günləridir, o qədər. Xülasəsi, bu ayı matəm kimi gərək insanlar zehinlərindən çıxartsınlar, qəlblərindən çıxartsınlar. Və şəriətimiz olaraq, İslam olaraq bu ayda toylar da icazəlidir. Bu ayda digər aylar kimi hər şey öz axarında getməlidir. Şəriətimiz olaraq, İslam olaraq heç bir qadağa da yoxdur. Heç bir qadağaya dəlil sübut da yoxdur. Və bu qədər, yenə sonda qardaşımızı təbrik edirəm. Subhanallah və hamdi. Əşhədü ən lə iləhə illə Allah.